Salam. Bugün 5-ci sezonu izlədiyim La Casa de Papel haqqında fikirlərimi bölüşmək istəyirəm. 1 il 4 aylıq fasilədən sonra 5-ci sezonun ilk 5 seriyası yayımlandı. Serialı heç izləməyənlər üçün qısa özət keçim. Bir professor ləqəbli adam 20 ildən çox hazırlaşdığı və bütün ehtimalları hesabladığı soyğun planını reallaşdırmaq üçün 8 itirəcək heç nəyi olmayan işinin ustası cinayətkarları bir araya gətirir. Hər birinə kod adı olaraq bir ölkənin paytaxtının adları verilir. Sonra planda problemlər olsa da, finalda bəzi obrazlar ölsə də, sonda pulu yığıb hərəsi bir ölkəyə qaçır, hekayə də burada qutarır. Göydən 3 alma düşür. Netflixə satılandan sonra serial dünyada uğur qazanır və növbəti sezonların çəkilməsi üçün sifariş gəlir və ssenaristlər də artıq pul cibimizi deşməyəcək ki, deyərək qurtarmış hekayəni yenidən yazırlar. 3-cü və 4-cü sezonun hekayəsi də belədir. Apardıqları pulu dünyanın müxtəlif ölkələrində çıxımına getmədən bu avroya qənaət eləyim, son günlükdür. Fikirləşmədən başlarına sovuran obrazlarımızdan biri, əminəm ki, tanıdıqca sizdən nifrət eləyəcəksiniz, Tokyo getməyə qərar verir. Sonra Rio ona zəng vuranda polislər gəlib tutub aparırlar. Xəbər professora çatanda isə komandanı bir araya gətirir və Rio'nu dövlətdən almaq üçün bu dəfə də mərkəzi bankı soyurlar və sonra da olanlar olur. Qısa olmasa da siz qısa bilin, davam edək. 4-cü sezonla müqayisədə bu dəfə aksiyon səhnələrinin daha çox olmağı izləyəndə marağı zirvədə saxlaya bilirdi. 5-ci sezonu əvvəlkilərdən fərqləndirən üstünlüklərindən biri, axır ki, qarşı cəbhədə kimlərisə öldürə bilmələri oldu. Əvvəlki seriyalarda obrazlar dəfələrlə polisləri güllələsə belə, yalnız yaralaya bilirdilər. Burada əlbəttə ki, dövlətin təzyiqi hiss olunur. Hər nə qədər ssenari hökumətə qarşı bir partizan hərəkatı üzərində qurulsa da, dünyanın neçə dövlətində yayımlansa da, mütləq ki, dövlət baba hər zaman gözüm üstünüzdə mesajını hiss elətdirir. Amma bu sezonda ssenarist bəlkə də finala yaxınlaşırıq. Pilə getsin, obrazın yaxşısının canı sağ olsun. Pis onsuz da pisdir. Məntiqinə əsaslanaraq, partlayışların sonunda axır ki, kimləri öldürə bildi. Başa düşürəm, bir manqa xüsusi təyinatlıdır, amma bu heyət hardan tapmışsınız? Bu adam yiyənlərin bu kinoda nə işi var? Hər şey bir yana. Bunları kim xüsusi təyinatlı kursundan keçirdib? Gözünün altına bu qara kraskanı çəkəndə nə olur ki, güya? Və bu nə mahnı idi? Yox, bir. Gördüyüm iki məntiq xətasını deyəcəm. Mütləq ki, çoxdur, amma bu serialı bəyəndiyim üçün qüsurlarına fikir vermədən izləyirəm. Birinci, doğuş səhnəsində uşaq çıxsa da qadının qarnının hələ də şiş olduğu görünür. Yəqin ki, burada yavaş-yavaş da olsa balacalanmalı idi. İkinci, səhv əl qumbaraları ilə bağlıdır. Normalda əl qumbaraları 3.5-4.2 saniyə partlayır. Ən azından da mən belə xatırlayıram. Amma serialda gördüyümüz kimi əl qumbaralarının partlaması uzun bir müddət çəkirdi. Mətbəxtdə Tokyonun əl qumbarasını havada tutub təkrar çölə atması burada ağ eləmişdilər. Ən əsas da son səhnədə putla idarə olunan bomba olsaydı, fikrimcə daha inandırıcı olardı. 5-ci sezonu gözlədiyimiz vaxtda yəqin ki, hər kəsin bir versiyası var idi. Fikirləşirdim ki, bir nəfər dəqiq öləcək, çünki paylaşılan şəkillərin birində maskada 5 güllə izi var idi. Hərçənd sonra o şəkili tapa bilmədim. Nəzərə alsaq ki, komandanın 4 üzvü artıq həlak olub, onda 5-ci güllə izi kiminsə öləcəyinə işarə ola bilər. Belə fikirləşirdim ki, yəqin ssenarist Palermo-nu öldürər. Niyə Palermo? İzah edim. Bu serial Netflix alandan sonra uğur qazandığına görə davam etdirilməsi sifariş olundu. Ssenaristlər nə qədər yeni hekayələr yazmağa çalışsalar da, tez-tez 2-ci sezondan alıntıları görmək olur. Bu hissədə Berlinə diqqətinizi çəkmək istəyirəm. Nisbətən mənfi obraz olsa da, 2-ci sezonun sonunda komandanı xilas etmək üçün özünü qurban verəndən sonra serialın ən çox sevilən obrazı oldu. Bu baxımdan fikirləşirdim ki, yenə komanda bir hissədə sıxışacaq və mühasirədən çıxmaq üçün bir nəfər geridə qalacaq, özünü qurban verəcək və canı bahasına komandanı xilas edəcək. Sonra komanda dünyanın müxtəlif ölkələrinə qaçır və əlbəttə ki, sonda klassik sağ qalan cütlüklərin evlənməsi.
Bu baxımdan ölümü ilə hörmət qazanacaq bir obraz lazımdırsa, bu profilə ən uyğun gələn Palermo'dur. Çünki əvvəlki sezonlarda komandanı satmışdı, daha sonra Qandiyanın azadlığa çıxması komanda üzvlərindən birinin ölümünə səbəb oldu. Əminəm ki, bu elədiklərindən sonra bütün izləyicilərin nifrətini qazandı. Fikirləşirdim ki, senarist Palermo'nu da Berlin kimi öldürəcək və bundan sonra tamaşaçılar onu da sevəcək. Tam dəqiq olmasa da 5-ci seriyada mən düşündüyüm senari oldu. Amma tam fərqli bir obraz öldürdülər. Senarist demişdi ki, biz təxmin edilməz hekayə yazırıq, serialdakı heç kəsin həyatı toxunulmaz deyil, amma etiraf edirəm ki, onun ölümünü mən də gözləmirdim. Bütövlükdə götürsək, 5-ci sezon 3 və 4 ilə müqayisədə daha yaxşı idi. Ümid edirəm ki, son 5 seriya daha da gözəl olacaq. Yeni sezonla bağlı belə versiyalarım var. Yəqin ki, əlavə bir nəfər ölsə də, ölməsə də, komanda yenə qaçmağın bir yolunu tapacaq və dünyanın fərqli ölkələrində varlı, amma qaçaq həyatlarına davam edəcəklər. Və ya pis sonluqla da bitə bilər, hər kəs ölə də bilər. 5-ci seriyadan sonra mən hər şey gözləyirəm. Bəlkə də Nairobi'nin oğlunu tapıb özləri ilə də apararlar. Fikirləşirəm ki, hekayəyə boş yerə daxil etməzlər. Berlin'in oğlu arvadını əlindən alacaq, buna əminəm. Nəzər alsaq ki, Berlin sahibi kim olur olsun, bir şey istəyirsənsə, onu uğurlamalısan sözündən sonra onun arvadını göstərdilər. Yəqin ki, belə olacaq və Berlin'in həbsdə olduğu vaxtı nəzərə alsaq, bəlkə də elə Berlin'i polisə satan Rafael idi. Və eləcə də Rafael'in hekayəyə daxil olduğunu nəzərə alsaq, yəqin ki, son hissədə komandanı Berlin'in oğlu xilas edəcək. Bilmirəm, proqramist kimi nə edəcək, amma yəqin ki, hekayəyə onu da boş yerə daxil eləməyiblər. Şəkillər paylaşılanda bu obrazın eynəkli olduğundan fikirləşirdim ki, bəlkə də professorun cavanlığıdır. Amma bu versiyamda olmadı. Və serialın ən gözəl tərəflərindən birincisi buydu ki, flashbacklərlə bütün ölmüş obrazları yeni seriyalarda, epizodik rollarda da olsa göstərirlər. Bu möhtəşəm bir şeydir. Nəysə, hələlik bu qədər.